بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد أما بعد. السلام عليكم ورحمة الله وبركاته. الحمد لله الله أمد olsun الله نسيب إليه بزا بلا görüşleri ve en birinci tabii ki kardeşlere tövsiye özüme de en birinci heç olmasa gündeli müəyyən vaxtı elmə sərf eləmək, elm tələb eləməyə. Dərsi qulaq asmağa, kim bacarır dərsi qulaq asmaq, yəni yaxşı alınırsa onda, yaxşı yadında qalırsa, qoy dərsi qulaq asın. Sonuçta yarım saat, sonuçta 20 dəqiqə gündə. Amma bir dənə şərtlə, qeydlərlə. Qeydlərlə, bir dənə yanında saxlamasam. Hamısı qeydlər eləsin. Bir dənə balaca vərəq, bir dənə balaca qələmdə və salam. Elhamdülillah, sən bir ay hələ eləsən, gör nə qədər sən məlumat yığacaqsan və nə qədər kitabı oxuya bilərsən hələ ki. Yəni, elmə diqqət eləmək, elm tələb eləmək, nə bada günün hədər keçsin, boş-boşuna ki, o günü sən heç nə istifadə eləməyəsən, elə gün olmasın. Və öyrənməli şeylər də çoxdur, qardaşlar. Hətta adı namaza aid məsələlər, dastamaza aid. O qədər məsələlər var ki, hətta görürsən, hərdən mən özüm görsən ki, ay, bilmirdim onu. Olur belə məsələdən. Yəni, adam fikir vermir, keçir üstündən. Ona görə, yəni, elm tələb eləmək vacibdir. Onu yaddan çıxartmayın. Və xüsusən də əqidəni öyrənmək. Əqidəni öyrənmək, mənhəci öyrənmək. Bu, bir yaxın necə qeyd etdiyi, əqidənlə mənhəci ayırmaq olmaz. İkisi də eynidir. İkisi də birdir. Ayrılmazdır. Ayırsan azacaqsan. Necə ki, azıblar bir. Necə qeyd etdiyi bir yaxın. Yəni, bəzilərində ola bilər əqidə eynidir. Ola ki, biz nədə seçilirik? Mən heç məsələndir. Biz təkfirçilərdə, məsələn, çox təkfirçilər bu saat hansı ki var, əqidədə, ola bilsin əqidədə, sələf əqidəsindədirlər. Allah səmadadır, qiyamət günü görəcək, tovhid üç qisimdir, ruhiyyə, rububiyyə, əsma-i və sifət və s. və s. Ola ki, bizim olanla fərqimiz nədədir? Mənhəc məsələlərdir. Ona görə bəzi qardaşlar başa düşmürlər. Biz mənhəc deyəndə, bəzilər düzdə ələ salıb mənhəc, mənhəc, mənhəc. Bəli, mənhəc, yenə də mənhəc. Çünki bir gün azmaqda ən böyük səbəb mənhəci bilməməzliyidir. Və mənhəcdə azmaqdır. Nə olsun əqidədə sələfidir? Əgər hələ etsə, biz yalnız əqidəni götürürüksə, mənhəci yox, ayrılıqsa, onda İbn Ladin sələfidir. Biz İbn Ladini nə üçün inkar edirik, nə üçün çəkindiririk? Mənhəcinə görə. Əsasən mənhəcinə görə. Təkfir məsələsində, hakimi məsələsində yanaşması səhvdir və ya Bağdadi və ya başqaları. O qədər təkfirçilər var, o qədər xavariz fikirlər var. Görürsə, əqidədə ola bilsin, əqidədə sələfə qidəsidir. Amma mənhəcdə yox. Ona görə mənhəc mühimdir. Bəzi qardaşlar başa düşmür bunu. Və deyir, bəlkə, bəzi qardaşlar deyir, bəlkə donduraq bunu. Bəzilə adam kimi donurlar. Sonra yayda əriyirlər. Və ya bəziləri deyir, gəl göz yumaq, hər şey sakitçilik olsun. Hələ bizlərə mənhəc məsələləri danışmaq ilə sakitçilə doğru gedməkdir də, ki, əmnamanlıq olsun. Çünki o fikirlər, o qardaşlar başa düşmürlər ki, o fikirlər gəlib nəyə çıxardır? Gəlib fəsada çıxardır, fitnəyə çıxardır. Kifayətdir, misal ki, başqa ölkələr. Ən birinci fikir başlayır. Sonra fikir formalaşır, əmələ keçir, sonra əməli başlı artıq müəyyən bir dəstə olur. Məzhəblər və ya o firqələr, o əqidələr necə yaranır? Bələnçik. Birinci fikir olur. Sonra məsələn, hansısa dövlətin vasitəsi ilə və ya hansısa siyasətin vasitəsi ilə formalaşır məsələn. Necə məzhəblər durulub? Əbu Hanifənin və ya Malikinin və ya Əhmədin və ya Şafiinin, rahimahumullah. Belə baxanda alimlər dörd demək. Alimlər çoxdur. Lakin müəyyən dövlətləri götürüb, onları məhz mədrəsəsi yayıblar.
Və onun nəticəsində o birisi balaca məktəblər ki var idi, mədrəsələr var idi, məktəblər var idi. Onlar itib getdi bu hansində. Ona görə qardaşlar, əqidə deyil, mənhəc deyil, bunlar öyrənir. Biz çünki o cihad məsələsi çıxanda, biz danışanda, o elə mənhəc məsələsində. Və ya təkfirçilər çıxanda, biz təkfirçilərlə danışanda, o da mənhəc məsələsi idi. İndi də mümeyyilər çox incə dair, məsələlərə toxunublar. Yəni, incə nə mənada? Çoxsu ola bilsin, başa düşməsin, nə danışır, nə gəngirir söhbət. Onlar da istifadə edirlər, cəmatı bilməməzliyindən. Elə təqdim edirlər ki, heç də yoxdur, sadəcə kimsə deyib və ya ola bilir, cin girib və ya sahib, cümrə işilə danışırlar. Nağıllar, əfsanələr, Allahullah. Bu da mənhəc məsələsidir, qardaşlar. Ona görə təmbəllik olmaz, gəlir vaxt ayıra, vaxtını tənzimlə, fikir ver vaxta. Və necə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, dörd şey gəlməmişdən qabaq, dörd şey edin. Yəni, soru neçə soru peşman olmayacaq. Yəni, zamanlığından istifadə elə, qocalıq gəlməmişdən, sağlamlığından istifadə elə, xəstəlik gəlməyəcək, boş vaxtından istifadə elə, məşğul olmayacaq, həyatından istifadə elə, ölüm gəlməyəcək. Ona görə qardaşlar, bu hamısı tövsiyə deyil. Yəni, müsəlman biz deyəndə, müsəlman savadda olmalıdır, məlumatda olmalıdır, bilməlisən. Əgər sən istə özü qorumaq, ətrafı qorumaq, aləvi qorumaq, sən bu məsələləri geri öyrənəsən birinci özü. Və bunu tövsiyə edirəm, qardaşlar, Allah subhanət hələ bizə şirk faydalarından etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.